Yasmin'in 10 yaşı var. O 8 yaşında resimler çekmeye başlayıb. Çektiği resim eserlerinin mövzuları da elə istifadə etdiyi çalarlar kimi rəngarəngdir. Mən burada çəkmişsəm figurlar, kosmos, flamingo, uzor, ornament, kompozisiya, natürmort. Mən 8 yaşında resimə məşğulum. Mən bir yerdə məşğul rəssam olmaq istəyirəm. Sərgidə Yasminin 30-a yaxın rəsm əsəri nümayiş olunub. Müxtəlif materiallarla özüm işləməyə xoşlayıram. Bunu da məndə oxuyan balalara da keçib. Gördüyünüz kimi bir günləri 30 əsər var burada. Bizim qızımız yaşına görə çox yaxşıdır. Özü də bu işləri cəmi bir il ərzində çəkib. Yasmini bugün təbrik edirəm. Yeni-yeni sərgilər olsun. Tez də lazım deyil. İndi bir 15 yaşında deyilək, sonra görəyim onu. Sonra 20 yaşında eləyər, əgər savadını artırmaq istəyərsə, akademiyaya girər. Yəni bu, addım addım bu işləri görməlidir. Ona görə mən bir də təbrik edirəm Yasmini. 10 yaşı da az yaş deyil, yəni rəssamsın. 5-6 yaşından başlayır rəsmi çəkməyə. Onun 10 yaş olmasına baxmayaraq, çox möhtəşəm təfkil olunub. Aydın olur ki, əsərlərə baxdıqda rəssamlıq dərsi, peşəkar rəssamlıq dərsləri alır və bundan əminəm ki, müəyyən illər keçdikdən sonra gələcəyin istedadlı peşəkar rəssamından birinə çevrilə biləcək. Bəyim Mahir qızı Nadir Cəlilov, Fidan Səfər, Səhərin statusu. 8 yaşı var, 30 əsəri var. Afərin deyirəm. Elə yaşlı rəssamlar var ki, üstə qoysan 10 əsər yoxdur. Bəli. Adını da qoyub rəssam. Amma belə faktları görəndə adamın ürəyi açılır. Görün də o gələcəkdə nələr yaradacaq. Ümumiyyətlə, rəssamlara mən Allahın mükafatlandırdığı insanlar kimi baxıram. Yalnız mən yox, hər kəs. Özəlliklə də o sənin ürəyin dolur, istəyirsən ki, o ürəyini boşaldasan. Alırsan fırçanı əlinə, alırsan karandaşın əlinə. Çəkirsən, yaradırsan. Bax, buna heyranam da, Murad.